Salam dostlarım, mən bugün sizə Free Fire Clash oynayacağım. Clash Free Fire indi sizə oynamaq istəyirəm. Oynayalım. Baxalım görəm nə edəcək. Başlayıram onu. Bəli, indi oyunu açacağım. Bəli, açıq, təzə gündəllər, mən Free Fire təzə indirmişəm deyə elə də yaxşı hesabım yoxdur. Amma hesabla deyir, güclə deyir uşaqlar, oynayan oynaya bilər, oynayan əgər oynaya bilər, mən sizə deyim. Mən sizə deyim. İndi oyuna başlayırıq. Başlayalım uşaqlar oyuna. Açılır indi. Nəsə başında güncəlləm. Bəli, açıldı. Oyunumuz gördüyünüz kimi budur. Təzədir deyə elə də şeydir. Bu hər reklam gələ bilər artıq dostlar. Bəli, günlük nəsə verib baxaq. Bəli, dəyişdir deyir, amma biz dəyişdirməyəcəyik və bu çantanı almaq istəyirik. Bəli, yığıb indi o çantanı alacaq. Bizdə indi 17 dənədir bu skate almaq üçün. Lazımdır onu. Mən çünki bunu istəmirəm. Onun əvəzinə bu skate ala bilərik, deyəmi? Bəli, keçək indi. Oyuncumuz budur. Talib et. Tıbırlıq. Hızlı quşan. Bəli. Bir dəqiqə edik. Koleksiyon. O, təzədir, qəşəng. Bu, görə nədir? Bundandır. Koleksiyona girək 5 dəqiqəlik. Bir də avatar. Avatar budur. Bəli, dostlarım da sizin də oyuna başlayıram. Oyuna başlayıram sizinlə arkadaşlar. Oyunu bəyənməyi və abunə olmağı unutmayın, lütfən. Əlimdən gələn eləyəcəm sizə qarşı dostlar. Like-larınızı unutmayın. Bəli, oyuna başladı. Görən neçinci yerə çıxacaq dostlar. Əgər birinci yerə çıxsaq, like-larınızı atmanı unutmayın dostlar bizə. Bəli, açılır. Baxaq görə güclü varmı? Bəli, güclülər var, bu güclüləri biraz əzmək çox çatın olur. Bəli. O, bitmiş. Like-larınızı unutmayın, zəhmət olmasa dostlar. Ayda, gördünüz mü? Açanla oyun başlayır. Dostlar, xərç eləm, kanalıma abunə olmağı, like atmağı unutmayın. Abunə olarsanız zingrovu açmağı unutmayın. Bəli, indi görək, biz tarifəm belirləyəyik. Biz bura düşəcəyik.
Yox, yox, milə düşər. Milə düşər. Milə düşər ki, dostlar, qəhələ düşər. Allah rəhmət ya. Flaş da çəkirəm mən. Necə çəkirəm? Klan savaşlarını belə çəkib göstərirəm. Belə. Necə eləyirik klan savaşlarını? Necə ulduzallı vuduruq, vuduruq. Belə çəkəcəm, atacam kanalıma. Like-larınızı unutmayın. Və abunə, zınqrovu da açmayı unutmayın. Bəli, başladıq. Qəşəm. Düşən kimi üçüncü səviyyə çanta. Mən snayperlərdən hansını işlədirəm? AVM ilə tək ata bilirəm də. AVM ilə bir dəfə dostlar sizə deyəcəm, 7 leş öldürmüşəm. Oyun qutarsın sizə indi görsədəcəm. AVM ilə 7 insan öldürmüşəm. Bunu işlədə bilmirəm dostlar, çünki atacam. Bəli, mənim istədiyim silah kar 98. Ən sevdiyim silah. Belə sevinc atış ata. Baxın indi kar 98-də nələr eləyəcəm dostlar. Yaxşı oynadım, oynamadım, o yorumlarda da yazar. Gördünüz kimi bir təklə qalib gəldik. Onda da kar 98 vardı dostlar. Onun gülləsini götürdük dişini. Biraz can vuralım. Bəli. Mən o M416 ilə vura bilərdim, amma kar 98-dən də vurdum ki, qəşəm yox. Sizə öyrədim ki, mən tək atırıram da. Kar 98-dən cəmat 2 güllə, 3 güllə işlədir, amma bir gülləyinə vura bilmək. Dostlar, özümü tərəfləmək kimi çıxmazsan, mən düzün deyim, dostlar, mən bu oyunu düz 10 dəfə yükləmişəm, 10 dəfə. 10 dəfə yükləyib silmişəm. Niyə? Xoşum gəlməyib, eləməyib. Amma başqaları video çəkəndə eləyəndə dedim, mən niyə belə çəkməyim ki? Mən də yükləyəm, belə bazarıramsa, niyə çəkib oynamayım? Əgər bazarıramsa, oynaya bilərimsə, çəkib dostlarımızla bizə dəstək olsun ki, biz də video. Oh.
dostlar, bağışlayın belə olduğuna görə, təkər ilişmişdi. Git oyun da oynalar, ne öldürə bilərdin sən? Qəşəng. Dostlar, belə like-larınızı unutmayın ki, mən sizə qəşəng oyunlarımı görsədə bilirəm. Əgər kanalımda nəsə xoşlamırsınızsa, hansısa oyunu, hansısa çəkməmək, Fire'da hile koşurlar ha dostlar. Onlara inanmayın. YouTube'da çıkanlar bu. Demirəm ha, mən yaxşı çəkirəm, onlar pis. Eləsi var yaxşı çəkir, eləsi var insanları Allah deyir, like-larını yığmaq üçün. Elə insanlar o Allah'ını deyir, bunu yükləyə biləcəm də, amma o görə like atır, xoş deyir. Amma birinci uşaqlar onu yükləyin. O həmən ki, hilədir, çitdir, moddur, nədir, onları qoşun, bilin, sonra like-ın, abunəsini eləyin. Heç vaxt elə eləməyin, dost. Qarımız var. Qəşəyən, bu nədir? Skarımızı göstər. O, karı yox, karı mən görməm. Skar. Hop, bunlar yaddan çıxmış da uşaqlar, 20 dənə yığmalıydı. Biri də burada var idi mən bilən. Bəli, bax. Kask tapa bilsəm qəşəng olar kask. Oy, oy, oy. Ayda, bu nə idi, qardaş? Ayda. Valla, bu neynədi, Allah, mən neynədim? Dostlar, mən neynədim axı? Ay, ay, like ataq. Amma bunu raporlayacam, dostlar, raporlayacam. Belə qoymayacam. Amma, dostlar, mən necə oldu ki, bu birdən çıxdı, dostlar. Gərək mən o kar 98 oradan çıxartmazdım, gərək. İstədim kar 98-ci çıxardan vuram amma. Eybi dör, eybi yox, qismət deyilmiş dostlar. Gələn oyunlarda, gələn videolarımda like-larınızı, abunələrinizi altdakı tıklamağı unutmayın dostlar. Hələlik sizinlə mən Elvin Əliyev idi, hələlik. Başqa videolarımıza görüşərik ki, dostlar. Sağ olun, salamat qalın.